Salam, hər vaxtınız xeyir olsun əziz Neftçi TV izləyiciləri. Neftçi Media verilişi ilə qarşınızdayıq. Komandamızın Antalya'nın Belek bölgəsindəki qış hazırlığı davam edir. Biz mövsümün əvvəlindən deyirik ki, Neftçinin ən ciddi problemləri onun müdafiə xəttindədir. Hətta mən dəfələrlə, yəni Neftçi TV-də qonaq olarkən qeyd eləmişdim ki, Ümboç Neftçi səviyyəsində bir futbolçu deyil. Yəni bununla barışmayanlar vardı. Hətta Samir Abbasov bir dəfə bu məsələ haqqında məndə mübahisə də eləmişdi. Və digər şəxslər də barışmırdı ki, yox, Ümboç əslində yaxşı futbolçudur, güya ki, yaxşı futbolçudur, amma Neftçidə sadəcə oyuna alınmır. Xeyr, bu belə deyil. Ümboç bugün Azərbaycanda, mən bayaq da bildirdim kulistə, səbai səviyyəsində bir futbolçuydu. Onun Neftçidə oynamasının özü bir sensasiyaydı. Digər futbolçu haqqında dediklərim də doğru oldu. Yəni, bir məsələni qoyub digərinə gedirəm, Patu haqqında. Mən demişdim ki, mütləq göndəriləcək. Göndərilməlidir, yer boşaldılmalıdır. Gəldik müdafiədə Höcətin çıxış eləməsinə. Höcət Azərbaycan futboluna yaxından tanışdı, milli komandamızın şərəfini qoyub. Azərbaycanda yüksək səviyyəli klubda oynayıbmı? Yox. Sumqayıtda çıxış eləyib. Daha sonra Traktorda, Cənub Azərbaycan komandasında forma geyinib. Amma hal-hazırda mənə ən maraqlı olan məqam nədən ibarətdir? Görəsən, baş məşqçi Regi Höcəti hansı mövqədə oynadacaq? Yəni, bugün Neftçidə müdafiənin mərkəzində oynaya biləcək iki futbolçu var. Biri Gürcü futbolçudur, digəri də Stankodur. Amma Höcəti əgər sırf sağ cinah müdafiəti kimi alıblarsa, bu maraqlı bir gedişdir. Yəni, Höcətin mən o mövqədə uğurla çıxış eləyəcəyinə inanıram, bir qədər şübhələrim var. Niyə? Çünki Höcət mərkəz müdafiəsi kimi daha etibarlı görünür. Milli komandamızda bəzən mərkəz və sağ oynayıb, hətta Sumqayıtda da belə hallar yaşanıb, amma mərkəzdə onun çıxış eləməsi daha mənə uyğun görünür. Yəni, fikir olaraq, təbii ki, qərarı baş məşqçiyə hörmətlə yanaşırıq və sizin də dediyinizə qatılıram, ilk görüşdən futbolçu haqqında təəssürat oyatmaq düzgün deyil. Yəni, biz onu sonraki görüşlərdə biləcəyik. Ömər Buludov nə olacaq? Bax, mənə çox maraqlıdır. Yəni, məni düşündürən həmişə azərbaycanlı futbolçular, gənc futbolçulardır. Onun taliyyə necə olacaq, görəsən. Heyətə cəlb olunan digər gənclər var. Yəni, onlar oynayacaq mövsümün ikinci yarısı Neftçidə. Bax, bunlar da maraqlı məsələlər. Kempionat görüşləri, vacib maçlar, hazırlıq oyunları, təlim məşq toplanışı. Bu gənc futbolçular haradasa oynamalıdır, Xəyalə xanım. Yəni, bunlara haradasa şans vermək lazımdır. Yəni, sizlə efirlərdə, İsmaillə efirlərdə dəfələrlə mən də qeyd edim. Deyirdim, Salyanskini buraxmaq lazımdır, yoxlamaq lazımdır. Adamı yoxladıq, adam qol vurdu. Yəni, adama verilən dəqiqə şansı çox az idi. Amma həmin o şansdan görün, nə gözəl istifadə eləyə bildi. Hətta onun orada bir hərəkəti vardı, pauzanı gözləyərək afsadə düşməməsi üçün elədiyi bir çıxış vardı ki, mükəmməl idi. Yəni, bugün adam bu görüşdə artıq o bir növ bir təcrübəsini qazandı ki, hücuma çıxdığı zaman mütləq şəkildə ofsayt xəttini gözləməlidi və bunu da elədi və qolu da ustaca vurdu. Gördünüzmü? Artıq bir təcrübəsinin üzərinə bir təcrübədə gəldi. İndi ikinci bir belə şans olacaqsa daha başqa bir şey qazanacaq. Eynən də Qurbanov haqqında. Yəni, biz bu gənclərə şans verməliyik ki, onlar özünü doğrultsun. Baxın, biz hansısa bir bağlı qutunun içərisində olan məhsulun keyfiyyətli və zay olmasını onu açmadan bilmərik. Biz o qutunu mütləq açmalıyıq. Məsələn, yenə bir misal çəkəcəm. Təbii ki, belə misallar həmişə lazımdır Azərbaycan futboluna. Çox sağ olsun, bu arada rejissorumuz həmin qolu nümayiş etdirdi, minnətdaram. Baxın, necə də sevinir, yəni nə qədər böyük bir şeydir bu gənc futbolçu üçün. Üzünə baxın, gülüşünə baxın. Yəni, bəlkə də ömründə xəyal etdiyi bu günə qədər ən böyük arzusunu gerçəkləşdirmiş oldu. Ustaca da bir vuruş eləyir. Neftçi forması ilə qol vurdu, ilk qolunu vurdu. Nə deməkdir bu? Yəni, uşaqlıqdan böyüyüb və gəlib axırda da qolunu vurdu. Mən nəyi misal gətirəcəm? Demək, Sabahın qapçısını. Bilirsiniz ki, gənc bir qapçıdır və artıq komandanın əvəz edilməzidir. Yəni, əsas heyətin üzvüdür. Adamın yaşı 19-20 yaşı var, amma komandanın Sabahın, hansı ki bu Avrokuboklar uğrunda mübarizə aparan bir kollektivdir, onun əsas figurudur, bir nömrəsidir. Yəni, Neftçidə nədən belə olmasın? İndi olmasın qapçı mövqeyində, olsun hücum mövqeyində. Yəni, bugün Neftçi ucaboy cinahlardan gələn topları başa tamamlaya biləcək, belə taran tipli hücum çaxtarırsa, buyursun Salyansk, oynasın. Nədən oynamasın, niyə oynamasın? Axı, oynadığı dəqiqələrdə də qovura bilir.
Və qatılıram o sözlərə ki, mütləq gənclərə şans vermək lazımdır. Hı-hı. Bu komanda bir stabillik yaxalasaydı, bəlkə də bugün Qarabağla xalları eyni idi. Bəlkə də bugün Qarabağla birinci yurumda çəkişirdi. Amma təəssüflər olsun ki, Neftçi bu stabilliyi yaxalaya bilmədi. Məsələn, özünüz bilirsiniz ki, Tovuzda itirilən xallar vardı. Məsələn, elə görüşlər vardı ki, Neftçi həmin görüşlərdə hamı düşünürdü ki, böyük hesabla qalib gələcək, amma bərabərə qalırdı. Hı-hı. Və xal ikisi ilə üzləşirdi. Bu onu göstərir ki, komandada tam bir stabillik yoxdur. Hı-hı. Söhbət futbol stabilliyindən gedir. Məşqçilər korpusundan bağlı burada mən heç nə demək istəmirəm. Yəni günahı onların üzərinə yıxmaq istəmirəm. Ola bilər ki, həmin görüşlərdə hansısa futbolçu istənilən performansı sərgiləməyib. Ola bilər ki, həmin hansısa futbolçu ona olan gözləntilərdən aşağı çıxış eləyib. Yəni burada artıq məşqçinin müdaxiləsi də yersizdir. Və həmin futbolçunu əvəz eləyə biləcək ehtiyat oyunçusu da yoxdur. Biz ehtiyat oyunçusu kəsadlığından həmişə danışırıq Neftçi ilə bağlı. Ümumi götürdükdə təbii ki, bu qənaətbəxş nəticə deyil. Açıq deyəcəm. Yəni Neftçi azarkeşlərinə mən desəm ki, bu gözəl nəticədir, onlar məni daşqalaq eləyərlər. Bu qənaətbəxş nəticə deyil. Neftçi bu gün 38 xalla 3-cü sırada yox, 48 xalla Qarabağın arxasından liderliyi qovalamalı idi. Niyə olmadı, niyə alınmadı? Dediyim kimi, biraz öncə söylədiyim səbəblər, stabillik yoxdur. Yəni, bir stabilliyi yaxalaya bilsə Neftçi, yəqin ki, ikinci sırada olan və onu 5 xal öndə, ondan öndə olan Sabahı keçib, artıq Qarabağla mübarizəyə başlaya bilər. Məsələn, Qarabağla səfərdə oynanılan görüşün birinci hissəsində sərgilənən futbolu Neftçi komandası ikinci hissəyə də yaya bilsəydi, möhtəşəm bir nəticə olar. 90 dəqiqə ərzində, bəli. Halbuki orada birinci hissədə sizlə birlikdə izləyirdik həmin görüşü. Soyuq bir hava idi canlı da. Tribunadan izləyirdik. Birinci hissədə Neftçi 1-0 önə keçir. Mükəmməl futbol oynayır və ikinci hissə komanda birdən dəyişir. Hı. Komanda birdən dəyişməsinə səbəb Qarabağın etdiyi əvəzetmələr oldu. Xatırlayırsınız. Bax yenə qayıdırıq həmin məqama Xəyalə xanım. Bax görürsüzmü? Kənarda kimsə olmalıdır ki, çıxıb oyunun taleyini dəyişə bilsin. Ən azından meydanda olan futbolçunun yerinə yetirdiyi funksiyanı yerinə yetirsin. Amma çıxıb ondan aşağı səviyyədə oynayacaqsa, təbii ki, oyunda məğlubiyyət də qaçılmaz olacaq. Eynən də Sabahla. Sabah bu mövsüm həqiqətən mükəmməl bir performans sərgiləyir. Belə komandaların çempionatda olması bizə çox lazımlıdır. Və Sabahla görüşlərdə də Neftçi bəzən epizodik olaraq 15 dəqiqə mükəmməl top oynayır, 10 dəqiqə komanda meydanda yoxdur. Görünən ancaq və ancaq Emin Mahmudovdur. Yəni, bütün mövqələrə baxırsan ki, Emin Mahmudovun meydanda ayaq basmadığı yer qalmayıb, digər futbolçular qaçmır. Hə, burada Regenin günahı varmı? Yox. Yenə deyirəm, futbolçunu məşqçi meydana çıxıb itəliyib qaçızdıra bilməz. Bu mümkünsüzdür. Bəzən indi kənardan bu belə görünür ki, məşqçi futbolçu qaçmırsa, məşqçinin günahıdır. Yox, məhəmməzlərim, bu belə deyil. Oyundan öncə bütün məşqçilər oyunla bağlı bütün taktikaları verirlər və futbolçulara lazım olan sözləri deyirlər. Amma meydana çıxanda rəqib sənin gözlədiyindən də çox qaçırsa, sən artıq burada heç nə eləyə bilmirsən. Təbii ki, həmin görüşlərdən xal götürmək olardı və lazım idi. Eləməz həmin görüşlərdə, əsas rəqiblərlə görüşlərdə Neftçi xal götürə bilmədiyi üçün hal-hazırda 3-cü sırada yer alıb. Hansısa futbolçu bir kişi deyək ki, səhvən qol buraxdı və komanda məğlub oldu, bir kişi göndərmək lazımdır. Bu belə olmur. Bugün bir kişi orada dayanırsa bir nömrəli qapçı olaraq və o səhvən qol buraxırsa, çıxışda səhvə yol verirsə, bu artıq məşqçinin səhvidir. Məşqçilər korpusunun səhvidir. Bu dünya futbolunda qəbul olunan bir qaydadır. Ona görə də təbii ki, Neftçinin xal itirdiyi görüşlərdə, qeyri-stabillik sərgilədiyi maçlarda günah məşqçilər korpusunun üzərindədir, baş məşqçinin üzərindədir. Çünki son söz sahibi orada baş məşqçidir. Məşqçilər korpusu ona müxtəlif rəylər verə bilər, amma qərarı axırda o qəbul edir. Hə, deyə bilərsiniz ki, Araz bəy Neftçinin yaxşı nümayiş etdirdiyi, yaxşı futbol nümayiş etdirdiyi oyunlar da olub. Bu onu göstərir ki, bu məşqçinin təbii ki, qabında futbol deyilə nəsə var. Amma nəzərə alsaq ki, Azərbaycan çempionatına hələ o qədər də bələd deyil. Yəni, çempionatda Qarabağ kimi çox həqiqətən güclü bir kollektiv mübariz aparır. Bu mövsüm gözlənilmədən Sabah bir sırayışa nail oldu. Belə olan təqdirdə artıq yavaş-yavaş Azərbaycan Premier Ligası ilə tanış olan Regedə düşünürəm ki, ikinci dövrə tamamilə fərqli futbol nümayiş etdirəcək. Çünki mən həqiqətən inanıram ki, bu məşqçi nəsə eləyə bilər. Bir də nəyə deyəcəm?
biz məhslər haqqında tez nəticə çıxardırıq. Onlara şans vermək baxımından biraz səbirsiz millətik. Belə olmaz. Yəni bir həmin dəqiqə, yəni bir Türkiyədə belədir, bir Azərbaycanda belədir. Məsələn, Trabzonsporu çempion eləyib Abdullah Avcı ötən mövsüm. Yenə misal gətirəcəm Türkiyədən. Və ötən tur 5-0 Alanyaspora məğlub olur son turda Trabzonspor və Abdullah Avcı istifa verdi. Rəhbərlik qəbul eləmədi və çox da gözə elədi. Deyir ki, yox, biz sizlə çempion olmuşuq. Ola bilər ki, bu mövsüm stabillik yoxdur, amma biz sizlə davam eləməmişik. Tamamilə doğru qərardır. Yəni, məhsini bir görüşə görə mühakimə eləmək olmaz. Şans vermək lazımdır, Recep. Mövsümün ikinci yarısı. Avrokuboklar. Hə, artıq bir mövsüm işləyib komandayla. Avrokuboklarda uğursuz olubsa, artıq onunla bağlı rəy vermək olar. Uğursuzluq yaşanan kimi, yəni, Bordini göndərdilər. Yəni, gəldi adam, deyək ki, 8 ay, 9 ay çalışdı, 1-2 uğurlu nəticə, 1-2 uğursuz nəticə və həmin dəqiqə, həmin haqqında, adam haqqında qənaətə gəldilər ki, bu getməlidir. Məsələn, deyirəm, mən Neftçi rəhbərliyindən danışmıram, ümumiyyətlə danışıram. Bu, Azərbaycan futbolunun xəstəliyidir. Baxın, bugün Bordin Neftçidə qalsaydı o dönəmdən sonra artıq 3 ilə yaxın, 4 ilə yaxın Neftçidə çalışacaqdı. Bu 3-4 il ərzində Bordin getdikdən sonra Neftçi hansı uğuru qazanıb? Yəni, Avrokuboklarda belə bir ciddi uğur varmı? Bir qruplara qalma varmı? Çünki rəqib Qarabağdır. Qarabağ Avrokuboklarda qruplara qalır, qruplardan çıxır. Yəni, stabillikdən danışdınız. Qurban Qurbanov neçə illərdir Qarabağın baş məhcisidir? Artıq 11... Uzun müddət, amma Qurban Qurbanov ilk gəldiyi vaxtlarda Qarabağa 4 il ərzində, qazandıra bilirdi? Heç nə qazandırmı? 4 il ərzində komanda ortalarda var gəl eləyib, sistemini 30 durub, yavaş-yavaş düzəldib, futbolçularını tapıb, tanıyıb, görüb, bilib və belə-belə başlayıblar qalxmağa. Yəni, buna bir şans vermək lazımdır ya, yox. İndi siz demiş kimi, Regeni göndərək, iki uğursuz nəticədən sonra çempion olmadı. Regen niyə çempion olmadı? Əlində material yoxdur. Göndərək, yeni bir məşqçi gəlsin. Araz Əhmədov gəlsin Neftçiyə. Gəldi, oturdu orada, mən gələn kimi deyəcəm ki, Əli gəlsin, Vəli gəlsin, bunları göndərəcəm. Yenidən bir sistem gətirəcəm özümdən. Başlayacağım o sistemi qurmağa. Uğursuz oldum, məni də göndərəcəklər. Yeni bir adam gələcək, bir sistem oturacaq. Bununla da illər-illəri ötəcək və Neftçi heç nə eləyə bilməyəcək. Yəni, bugün komandanın ən çox qovranları yarı müdafiəçilərdirsə, hücum xəttindən mən narazı qalmalıyam. Bu, tək mən yox, Neftçi fanatları da narazı qalmalıdır. Neftçi azarkeşləri də bəli. Narazı qalmalıdır. Mən mövsüm başlayandan bilirsiniz ki, məni hətta bir dönəm, yəni həmin futbolçunun ən böyük tənqidçisi kimi yazırdılar mətbuatda falan, Neftçinin hücumçusu. Yəni, bugün 9 nömrə hücumçusu yoxdur Neftçinin. Ola bilər markasında 9 nömrə yazdı, amma 19 nömrə deyil. Yəni, bugün Bogomolskini də mən qəbul eləmirəm, yenə deyirəm, baxın, bunlar futbolçulardır. Belarus millisində oynayır, Donyo oynayır, amma Neftçiyə bu tipli hücumçu lazım deyil. Neftçinin hücumçu tipi taran tipli bir forvardlar olur, ucaboy, cüssəli, hər iki ayağı işlək ki, cinahlardan gələn toplar var ki, Lavalla deyək ki, Saif gətirir və həmin futbolçu korpusu ilə, elə futbol deyilə danışacağım, topu bağlayaraq çevrilir qapə doğru və zərbəsini qolunu vurur və yaxud cinahdan gələn asmaları başla tamamlayır. Var mı bu tipli futbolçusu? Yoxdur. Növbəti buraxılışlarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.